sular bulandırıram. Mikrofonda xaç atası zamanı dayandırıram. Qanlı qanunlara qan qarışanda qanım donur. Qəhbəli insanın südündə yaxud qanında olur. Dövrümdə xod gedənlər dünən lox çurban kaşilok. Fahişələr əsr etdiyim mahnı Max Korj Matlok. Mənə isə bir şans ver, bir daha qaytar hocam. Boyumdan küsüb gedənlərin hər birini qaytaracam. Söz verirəm, qaytaracam hamısını hər kəsəni. Anladacam leykimiyanı, morfini, mədrəsəni. Komadakı insan barmağını tərpətməli zəlil olarsan. Bir saat mənim kimi düşünsən, suka dəli olarsan. Səsim iğrənc və lakin yayılır bəla kimi. Lərzəyə salır gəlir evlərə vəba kimi. Olmamışam ateist, nə də deyiləm hafiz-i Quran. Mənim Kəbəm Azərbaycan, mənim dinim Turan. Mövzularım var ki, oxsan dastan olar. Karabin yazmasa nə olar, əşi yazsa nə olar. Soyuq zirzəmilərlə bəzənmiş küçələrimiz var. Yazırdım ki, əsl intiharlıq gecələrimiz var. Yazırdım morqdakı meydlərin nəfəssizliyindən. Ölülərlə dolu ölkədə dirilərin səssizliyindən. Yazanlar sussa da yazacam az və biraz. Ona görə də hər ayın 13-ü Azrapə keçirəm masterclass.